İş yerleri de gizlin gizlin hemen idaralar tarafından öz aralarında satırlar. Məmur öz başınalığı baş alıb gedir. Lənkəran rayonu Ballabur kənd sakini Rüstəmov Zabir artıq illərdir ki, işsiz olmasından şikayətçidir. Kənd sakini 2 ildir ki, iş üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Məşğulluq İdarəsinə çoxsaylı müraciətlər etsə də, işlə təmin olunmadığını bildirir. Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinədir. Mən Rüstəmov Zabir, Lənkəran rayonu Ballabur kənd sakini 2019-cu ildən ta bu günə kimi, 2021-ci ilin fevral ayının 18-nə kimi Lənkəran şəhər məşğulluq idarəsində işsiz kimi qeydiyyatdayam. Mənə dəfələrlə yalan vədlər versələr də, heç bir köməkli, heç bir iş yeri verilməyib. Bu 2 il ərzində, əgər mən rüşvət versəydim, bu 2 il ərzində 200 dəfə işə düzəlmişdim. Rüşvət vermədiyimə görə də, heç bir iş yeri mənə verilmir. Bu 2 il ərzində qaz idarəsinə, işıq idarəsinə müqavilə ilə iş yerləri vardı. Həmin iş yerlərindən xahiş etdim ki, məşğulluğun müdüründən həmin iş yerlərindən mənə versin. Amma o mənə cavabında dedi ki, mənim səlahiyyətimdə deyil. İş yerləri də gizlin-gizlin həmin idaralar tərəfindən öz aralarında satırlar, məmur öz başınalığı baş alıb gedir. Mən Lənkəran şəhər icra hakimiyyətinin başçısının qəbulunda da olmuşam, orada da heç bir köməkli olmayıb. Sosial durumumuz çox aşağı vəziyyətdədir, mənim işsiz olduğuma görə. Bəzi məmur balaları kef çəkirlər, mən isə kommunal xərcləri ödəməkdə belə çətinlik çəkirəm. Mən 2 ildir ki, işlə təmin oluna bilmirəm. Ondan sonra neçə il gözləməliyəm ki, işlə təmin olunum. Mənim xahişim Ali Baş Komandan, Cənab Prezident İlham Əliyevə, Birinci Xanım Mehriban Xanım Əliyevədir ki, və onlardan xahiş edirəm, səsimə səs versinlər, məni işlə təmin etmələrini onlardan xahiş edirəm. Onların xeyirxahlığına inanıram. Diqqətinizə görə çox sağ olun. Yaşasın Azərbaycan, yaşasın İlham Əliyev.